Bugün efirimizdə gənc olmasına baxmayaraq çox ağıllı startapı ilə, ağıllı ideyası ilə efirimizə gələn qonağımız var və həmin qonağımız Az Irrigation startapının təsisçisidir. Söhbət Şahin Xəlilovdan gedir. Şəhin bəy, sabahınız xeyir, xoş gəlmisiniz. Xoş gəldiniz. Təşəkkür edirəm, sabahınız xeyir olsun. Biz bu startapı 2022-ci ildə Texnofestdə birinci yerə layiq görüldü. Nə qəşəng. Ölkə başçıları tərəfindən, iki ölkə başçı tərəfindən biz öz tərtibnaməmizi aldıq. Ondan sonra 2023-cü ildə biz düşündük ki, bu qalibiyyətdən sonra, çünki şirkətlər arası qalibiyyət idi, geriyə yolu yoxdur. Biraz daha məlum inkişaf etdirdik və 2023-cü ildə prezident mükafatına layiq görüldük. İnnovasiya və sahibkarlıq üzrə gənclər üçün mükafat idi. Biraz izah verək bu startapla bağlı, bu qurğu ilə bağlı. Biz bilirik ki, suvarma sistemində istifadə olunacaq bir qurğudur, fermerlərin köməyinə çatacaq. Belə bir ideya sizdə ümumiyyətlə necə yarandı və bunun nə kimi üstünlükləri var? Tamam, ideya oradan yarandı ki, doğma insanların əziyyət çəkərək həyatı suvarmasını gördü. Mən istəyirəm ki, ideyalar üzərində çalışan biri olmuşam. Siz paytaxtda böyümüşsünüz? Bəli, paytaxtda böyümüşəm, ancaq paytaxt qıraq ərazidə böyümüşəm. Öz bağımız var, böyük. Ona görə bilmək istəyirdim. Valideynlərim ümumiyyətlə bağ sevən insanlardır və ağaclarımız, kifayət qədər çox ağaclı güllərimiz var. Ona görə onların sorulması nisbətən əziyyət çəkirdilər. Nə icazə verin ailənizə buradan salam göndərək ki, onlar sizə belə bir ailə ideya verməyə təkan olublar. Buyurun, davam edin. Təşəkkür edirəm. Və dostlarıma dedim ki, biz ümumiyyətlə kompüter mühəndisliyi texnologiya sayəsində təhsil almışıq. Qrup yoldaşlarımla birlikdə düşündük ki, bu ideyanı həyata keçirdik sadəcə özümüz üçün. Və valideynimə dedim ki, artıq siz sonra biz 2-3 gün həyəti bütün xüsusi borularla, cihazlarla quraşdırmağa başladıq. Onlar da bilmirdilər bu nə üçün idi. Və sadəcə mobil telefonu valideynimə verdim, dedim, bu düyməni sıxa bilərsənmi? O düyməni sıxan kimi bütün həyət başlandı, su var. Telefondan idarə olunur elə, komandanı mobil telefondan alır. Bəli, bəli. Bir qədər belə sadə izahını verə bilərsiniz. Su necə sirkulyasiya eləyir, burada nə baş verir? Tamam, bu göstəriş üçün bir kiçik formadır. Düşünün ki, su hövzəniz var sizin, bəzi bağlarda çünki artıq suvarma sistemi var, bəzi bağlarda yoxdur. Su hövzəsi deyək ki, buradır yazılıb. Bəli, bu su nasosu hər zamanki kimi öz fəaliyyətini davam edir. Sadəcə biz bu qurğunu gəlib quraşdırırıq bu nasosa və artıq cəriyanı... İşin canı bu qurğudadır. Bəli, bəli. Sizin ideyanızın beyni budur. Bəli, bəli. Bunun içində sim kartı var, bu istənilən mobil şəbəkə ola bilər. Siz isə tutalım, Xaçmazda bağınız var və oraya əziyyət çəkər ona görə dedim. Biraz qalmışdı. Gilas bağıdır, yuman edirəm. Yox, yəni dədə-baba bağımızdır, orada doğulmuşam. Gilas da var, alma da. Məsələn, ya bağbana pul verməlisiniz ki, o baxsın və yaxud da özünüz gedib əziyyət çəkir, işdən sonra yorğun halda sulamalısınız bəzi zamanlarda. Burada əyləşirsiniz, sadəcə bir düyməni sıxırsınız, günə neçə dəfə və neçə ilə su. Məsafə fərqi yoxdur. Türkiyədən, dünya sənəli nöqtəsindən öz bağınızın həmişə suvarılmasını baxa bilirsiniz. Şahin bəy, amma bu qənaətə kömək edirmi su qənaətinə? Nədədir bu qənaət prinsipi necə baş tutur? Sizə bir hekayə danışım, çox kiçik hekayə. Buyurun. Bu yaxınlarda Kürdəmirdə nar bağı olan bir insanın bağları üçün əziyyət çəkməsin deyə bunu quraşdırdıq. İnsan ənənəvi şırın vasitəsilə suvarma eləyirdi, hansı ki 100 tondan çox istifadə olunurdu su. Bütün torpaq yuyulurdu, heyif olurdu, suvarma isə məhsulları aşağı idi, çünki yanlarından onlar qazıb eləyirdilər. Biz bunu elədikdən sonra artıq bir suvarma üçün cəmi 5 ton su lazımdır. 100 tonu 5 tona saldıq bir suvarmadan. 20 dəfə. Bəli. Mütləq su hövzəsindən gəlməlidir. İstərlər bir ümumi hökumət suyu deyək də, sadə dildə, oradan alınmaqla da. Onların çətinliyi nədən ibarət idi? Su vaxtla verilirdi və həmin vaxt ərzini çatdırıb suvarma həyata keçirməlidirlər. Biz isə onlar üçün sadəcə olaraq ərazi hazırladıq ki, su ora yığılsın. Bir depo kimi. Bəli, su dinlənməlidir. Bu, plastik şənlər ola bilər və yaxud da ki, yerdə qazılaraq həyata keçirilə bilər. Su ora toplanaraq dinlənilir. Ondan sonra artıq fermer istədiyi gün ərzində, saat ərzində. Onu o proqramdan, tətbiqdən özü tənzimləyir, yoxsa necə? Hansı aralıqda, nə qədər? Təbii ki, burada bu sahəni araşdırmışsınızsa bilirsiniz nə bağıdır, nə qədər su varmaya ehtiyacı var vaxtına, fəslinə görə. Amma bunu özü sərbəst tənzimləyə bilirmi? Bəli, biz bunu birinci olaraq, ilk olaraq bağ sahiblərinə, təsərrüfatı yox, bağ sahiblərinə üçün hazırlamağa başladıq. Elə o dediyim ki, bizdən başladı. Sonra yaxın qonşular və digər insanlar eşidərək, onlar da istədilər və belə-belə yayılmağa başladı. Sonra gördük ki, bu kənd təsərrüfat sahəsi üçün də maraqlı ola bilər və eləcə o sahəyə daxil olduq.
Hər iki segment istədiyi zaman aralığında, istədiyi vaxt su miqdarında sormadan həyata keçirə bilər və dünya standartına çatdırır. Şahin bəy, bir məqam maraqlıdır. Neçə müddətə bu ideyanı düşünüb hazırlamısınız, artıq reallaşdırmısınız və xarici ölkələrə satış kimi patentləşdirmə və bu tipli fikirləriniz var mı? Patent 3 mərhələli aparıldı. Birinci Azərbaycan, sonra Avrasiya, sonra isə bütün dünyada. Bəli. Biz Azərbaycan patentini artıq vermişik. Çox yaxın zamanda sertifikatımızı alacağıq. Ondan sonra ümumiyyətlə yavaş-yavaş dünya bazarına patentləşdirməyə doğru gedəcək. İkinci məsələ ondan ibarətdir ki, biz Azərbaycanda hal-hazırda bunu satışını eləyirik. İstəyirik ki, bir balaca gücləndirək məhsulu. Çünki dünya bazarı biraz rəqabətli bazardır. Çünki orada yüzyıllərin şirkətləri var suvarma sahəsində. İsrail olsun, Amerika olsun, Almanya olsun. Bunlar çox güclü. Oxşar təcrübə var? Oxşar, yaxın təcrübə var, amma bizim üstünlüklərimiz qısaca ondan ibarətdir ki, biz kənd təsərrüfatını gördük ki, insanlar çox da savadlı deyillər. Məsələn, bəzi hissələrdə... Sual verəcəkdim. Yəni, necə düşünürsünüz? Bu fermerlər üçün o tətbiqdə, application deyək ki, nə dərəcədə rahat olacaq istifadəsi? Biz bunu hazırlayıb bitirənə qədər bir il vaxtımız getdi. Ancaq bu bir il ərzində komanda bir səsi hər ay 2 dəfə, 3 dəfə fərqli-fərqli rayonları gəzərək fermerlərlə görüşdü ki, görək onların ümumiyyətlə qəbul etməsi, başa düşməsi, mobildən istifadəsi. İstifadə edəcək şəxslər onlardır. Bəli, bəli. Məhz elə o səbəbdən sadəcə böyük qırmızı button qoymuşuq, düymə qoymuşuq və altda timer qoymuşuq ki, onlar üçün maksimum rahat olsun, sadə olsun istifadə. Altda isə onlar çünki WhatsApp-dan istifadə edirlər, WhatsApp stili eləmişik ki, onlar üçün rahat olsun. Rahat olsun, anlaşılan olsun, əlbəttə. Bir də onlar üçün köməkçi qoymuşuq orada. Bu əslində botdur, süni intellekt əsaslı. Biz bütün kənd təsərrüfat məlumatını Azərbaycan üzrə ora yükləmişik, onlar sadəcə söhbət edə bilirlər ondan. Çünki onların texnologiyanın istifadəsi çətindir. Bot sizdən soruşur ki, bağınız nə qədərdir, ağacınız nədir? Hansı torpaqdır və sizə köməklik necə düzgün eləyə bilərsiniz? Ümumiyyətlə, Şahin, insan bir işdə uğur qazananda ona böyük motivasiya olur və fikirləşir ki, mən yenə özümü sübut eləyəcəm, daha da maraqlı bir şey düzələdəcəm. Var mı gələcəklə bağlı belə ideyalarınız, yeni start-up ideyalarınız? Ümumiyyətlə, mən Amerika və digər ölkələrdəki o texnoloji insanlarla çox böyük həvəsim var. Onların kitablarını həmişə oxuyuram. Olsun Jeff Bezos, Elon Musk. Və görəm ki, onlar durmurlar hər dəfə yeni ideyalar olsun, Rocket Science olsun, Tesla olsun digərləri. Ona görə mənim də hər zaman içimdə olub ki, Azərbaycanda belə bir şey eləmək olar. Çünki elə qonşu Türkiyədə, məsələn, Bayraqdar bunu eləyə bilirsə, digərləri hepsi demək, biz də eləyə bilərik. Və bu səbəbdən bizim ofisimiz artıq bir xaba çevrilib. Hansı ki, orada biz ideyalar generate edirik. Misal üçün, bir komandamız... Çox bahalı mühitdə. Deyirlər ki, dünyada ən bahalı satılan hazırdır, İlyadın. O mənada, deyim, çox bahalı bir mühitləri var dostumuzun. Bir tərəfdə insanlar sırf süniçilik üzərində işləyir, bir tərəfdə insanlar bu suvarma ilə işləyir, bir tərəfdə insanlar rəqəmsal dünyaları yaradırıq. Biz insanlar orada 5 ölkədən istifadəçilərimiz var. Meta dünya kimi. Bəli, meta dünyaları düzəldirik. Hansı ki, orada insanlar girib təhsillə bağlı fərqli işlər görə bilirlər. Çünki Zoom dərsləri artıq maraqsız idi insanlara. Biz oradan çıxaraq bunu hazırladıq. Nə gözəl. VR və digər vasitələr. Startuplarımız var yəni. Uğur olsun. Uğurlar sizə. Uğur olsun. Təşəkkür edirik. Bütün komandaya da salamlarımızı getiririk. Çox sağ olun gəldiyiniz üçün. Onlar dinlilər hal-hazırda. 27 nəfər. Nə gözəl salamlayırıq. İndi mən əmrəm görürüm. Səs gəlir. Biz də buradan sizə salamlarımızı göndəririk. Səsinizə təxmin edirik. Tam olaraq eşitməsək də səs veririk. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, efirimizin qonağı Azir Irrigation Startupının təsisçisi Şahin Xəlilov idi.